Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxslər aşkar edilərək saxlanılıb. Daxil olmuş məlumat əsasında Biləsuvar rayon sakini əvvəllər məhkum olunmuş Ağalar Xəlilov paytaxt ərazisində saxlanılıb. Onun Xəzər rayonu Albalıq bağlar sahəsində yaşadığı evinə baxış zamanı 13 kiloqram çəkidə qurudulmuş marixuana və narkotik vasitələrin çəkisi müəyyən edilməsi üçün istifadə edilən elektron tərəzi aşkar edilərək götürülüb. İlkin sorğu zamanı Ağalar Xəlilov marixuananın Sabunçu rayonu Maşdağa qəsəbəsində əkdiyini kultivasiya yolu ilə yetişdirdikdən sonra satmaq məqsədi ilə yaşadığı evə gətirdiyini deyib. Baş idarə əməkdaşları tərəfindən əməliyyat tədbirləri davam etdirilərək Ağalar Xəlilovun narkotik tərkibli bitkiləri əkdiyi Maşdağa qəsəbəsindəki bağ sahəsinə baxış keçirilib. Nəticədə oradan yaş halda çəkisi 1 tona yaxın 168 ədəd çəfənə bitkisi aşkar olunaraq götürülüb. Qeyd edilən hər faktla bağlı baş idarədə cinayət işi başlanılıb. Saxlanılan şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.